Regicamp mətbuat konfransında maraqlı açıqlama verib. Biz neftçiyik, kiməsə çatmağımıza ehtiyac yoxdur deyə Regicamp bildirib. Gəlin onun fikirlərini sizlər üçün çatdırım. Neftçinin baş məşqçisi Laurencio Regicamp Misli Premier Ligasının 8-ci turunda Qarabağa 3-1 hesabı ilə uduzluqları oyundan sonra mətbuat konferansı keçirib və o maçlı barəsində bunları deyib. Təbii ki, nəticəyə görə üzgünük, ilk hissədə yaxşı futbol oynadıq, qol vurduq, 200 qol epizodda yaratdıq, həqiqətən də belə idi. Birinci hissədə real qol şanslarını qaçırdı bəlkə də neftçi. Bəzi epizodlarda daha cəld qərar verməli idik, futbolçular başa düşməlidirlər ki, oyun 90 dəqiqə oynanılır, sona qədər oynamaq lazımdır. İkinci hissədə sadə səhvlərə yol verdik, rəqibimizi təbrik edirəm, amma növbəti oyunda onlara qarşı daha güclü olacaq. Artıq indidən anons verdi ki, Qarabağa qarşı daha güclü oyun oynayacaq növbəti oyuna. Bugün uğurlu nəticə üçün nə çatışmadı? İndi bunu cavab verə bilmərəm, oyunu analiz etməliyəm. İlk hissədən sonra futbolçular arxayınlaşdılar, Qarabağa qol fürsətləri verdik. Əsas rəqibləriniz olan Sabah və Qarabağla görüşdə hesabı açsanız da uduzdunuz, bu maçlarda oxşarlıq var. Məncə fərqli senarilər oldu, həmin görüşdə qapımıza 3 penaltı verilmişdi. Bugün ilk hissədə yaxşı oynadıq, hücumdan müdafiəyə tez qayıtmalıyıq. Keçidlərdən yaxşı istifadə edə bilmirik, buna görə də qapımız qarşısında çoxlu şanslar yarandı. Solomon Kvirkvilyanın heyətdə olmaması nədən qaynaqlandı? 10 millisinin düşərgəsindən gəlmişdi, bu fasilədə Mamadu Embolo üzərində çox yaxşı çalışdı. Həftə boyu məşqlərə əsasən belə qərar verdi. Kənardan belə göründü ki, problem əvəzləşmələrdə idi, bu barədə nə deyə bilərsiniz? Oyuncular və komandam haqda danışmaq istəmirəm, tövlükdə bir yerdə çalışırıq, hər kəs ən yaxşısını eləməyə çalışır, bütün oyuncularımıza inanırıq, özümüzü kimləsə müqayisə etmək istəmirik. Hazır ki, situasiya belədir, qarşıdakı periodda hansı mövqeydə oyuncu tasmalı olduğunu, hara oyuncu cəlb etmək lazım olduğuna baxacaq. Sual verir, yeni heyətin kasad olması təsir edib, bu prizmadan baxmaq istəmirəm ki, əvəzləşmələr düzgün olmadı. Öməri İsmail ilə əvəzlədim. Eyni ssenari olacaqdı. Hər ikisi yaxşı oyuncudur. Gənzdir, Qəbələ ilə görüşdə də İsmail ilk hissədən sonra oyuna daxil oldu və görüşü dəyişdi. Bugün də meydana daxil olandan sonra 2 epizodda Qəbələdəki kimi asma eləməli idi. Bunu etmədi, arxaya oynadı. Ondan sonra gördüm ki, özünə inamı itirir. Bu yüzdən əvəzlədim, demirəm ki, pis oyuncudur, sadəcə bugün onun günü deyildi. Nəhayət ki, Qarabağla derbinin canlı şahidi oldunuz, nə deyə bilərsiniz? Mənə elə gəlir ki, nə etmək istədiyimizi görə bildiniz. Komanda ilk dəqiqələrdən futbol oynamağa, müdafiədə oturmamağa çalışdı. Bir çox epizodda yaxşı imkanı qaçırdıq. Birinci hissədə rəqibin də çoxlu gol epizodları oldu. Bu da normaldır, onların geniş heyəti var, yaxşı oyuncuları cəmləşib. Bu riski üzərimə götürdüm. Komandamın baxımlı futbol oynamasını xoşlayıram. Məncə bu oyunu özümüzə dərs kimi götürməliyik, dərk etməliyik ki, oyun 90 dəqiqə davam edir. İsmailin əvəzləməyə etirazını gənc olduğu üçün bağışlayırsınız. Düzü həmin anı görməmişəm. Əgər elə reaksiya göstəribsə, sevinirəm. Oyuncu əvəzləndiyi zaman narazı qalırsa, bu yaxşıdır. Oyuncularımla maçın ardından partlar.